Ben. Vaksalıyla bir yerde Konça da gelir. Konça ne vakit gelir? Noruz bayramında, bahar gelende. Es Konça'da ne var? Baklava, şeker bura, cerebecür şirniyatlar. Bugün baklava pişiririk. Baklavamız kozlu olacak. Kozu temizleyirik ve badam çeken maşınla çekirik. Gördüğünüz gibi içi ağappağdır. Lakin bu böyle ağ olmayacak. Çünkü gördüğünüz gibi o aralıqdan böyle hırdalar dökülür. Onu rondo ile çekirik ve ben hemşire çalışıram ki onlar biraz iri olsun. Neden? Çünkü onlar iri olanda bizim xəmirlərimiz bir-birinə yapışmayacaq. Onların arasında məsafə daha çox qalacaq və paxlavamız görkəmli olacaq. Bu bizim qozumuz xırda çəkilmiş, bu isə iri çəkilmiş qozumuz. Onları bir-birinə qarışdırırıq. Daha sonra biz buna şəkər tozu əlavə edəcəyik. İndi zəfəranımızı dəmləyək. Zəfəranı özünüz üçün bir balaca çayını qayırıb qoysanız, sizə bu həmişə lazım ola bilər. Yoxdursa fincanda da dəmləyə bilərsiniz. İsti suyla yaxalayırıq. İçinə 1-2 çimdik zəfəran atırıq. Çalışın ki, alətləriniz quru olsun və ya barmağınız quru olsun ki, yerdə qalan zəfəran qalıb xarab olmasın. Çünki zəfəran nəm qalanda qurt da sala bilər, kiftə ata bilər. Bir azacıq zəfəran götürdük. İndi üstünə isti su əlavə edəcəyik. Haradasa 100 qram. Bu bizə həm şərbətə tökməyə, həm də yumurtaya qatıb baxlavanın üstünə çəkməyə lazım olacaq. İndi isə üstünü dəsmalına örtüb dinlənməyə buraxaq. Yəni qalsın, özü üçün yavaş-yavaş dəm alsın. Lazım olanda götürüb istifadə edə bilək. İndi isə şərbətimizi düzəldək. Çünki bizə şərbət soyuq lazım olacaq. İsti şərbət döksək, paxlavamız xəmir kimi olar. Stəkan şəkər tozuna 2 stəkan yarım və ya 2 stəkan su əlavə edirəm. 10-15 dəqiqə qaynadıram. Sonra onu soyumağa buraxacaq. Soyandan sonra isə zəfəranını əlavə edəcəyik. İndi mən dedim 3 stəkan, siz elə biləcəksiniz ki 3 stəkan ilə həmişə 3 stəkan lazımdır. Yox. Bu sizin tavanızdan və bişirdiyiniz paxlavanın həcmindən asılıdır. Əgər siz balaca tavada edirsinizsə, yəni diametri hardasa 26-24 cm, onda sizə bir stəkan da şəkər tozu bəs edə bilər. Yəni bir stəkana, bir stəkandan 2 barmaq aşağı su tökürsünüz və qaynadırsınız. Yox, əgər sizin bişirdiyiniz paxlava yarım kilo undandırsa və ya tavanızın diametri hardasa 38-40 cm-dirsə, onda mənim düzəltdiyim qədər, yəni 3 stəkana 2 stəkan yarım su qataraq şərbət bişirə bilərsiniz. Xəmirimiz acıtma olmayacaq, amma bir azacıq maya qoyuruq. Çünki paxlava uzun müddət qalır və xarab, yumşaq olsun deyəm. 3 qaşıq una, yarım qaşıq şəkər tozu, yarım qaşıq maya və 100-120 qram süt əlavə edib qarışdırırıq. Bir 15-20 dəqiqə dinlənməyə buraxırıq. Qozumuza isə yarım kilo pesok qatırıq, şəkər tozu qatırıq və qarışdırırıq. Bura heç bir şey əlavə olunmur, yadınızda saxlayın. Hil
əlavə etmirik. Vanilin əlavə etmirik, çünki qızarmış qozun özünün gözəl ətri var və zəfəranla bir yerdə paxlavanın necə deyirlər, ən ətirli alınmasına kömək edir. Xəmirimizi hazırlayaq. Xəmir üçün bizə yağ, süd, bir çimdik duz, yağınız ərinmiş şit yağ da ola bilər, duru yağ da ola bilər. Unumuzu əliyib qavacadan qoymuşuq və mayamızı, acıtdığımız mayanı bura əlavə edirik. Ölçüləriniz düzgündürsə, əziyyət çəkməyəcəksiniz. Çox tez bir şəkildə xəmir başa gəlir. Nə əlinizə yapışacaq, nə də ki, bərk olacaq. Çalışın, ölçülərə riayət edin. Mən neçə illərdir paxlava pişirirəm. Amma ki, hər dəfə görürsünüz ya yağı, ya südü, ya unu, başqa-başqa olur. Görürsünüz, bəzən ələ yapışır xəmir, bəzən isə daha çox yağlı olur. Bu ölçülər isə axır vaxtı mənim çox köməyimə gəlib. Gördüyünüz kimi, xəmirimiz hazırdır. Əlbəttə, sizin maşınınız yoxdursa, bunu əlinizlə də edə bilərsiniz. Gördüyünüz kimi, mənim xəmirim burada çoxdur. Mən sizə verdiyim ölçüdən 2 dəfə artıqdır. Çünki dediyim kimi, mənim tavam 40 cm diametrindədir. Xəmirimizi bir balaca yoğururuq əlimizlə. Əlimizin ləzzəti xəmirə keçsin. Və haradasa bir yarım saat onu dincəlməyə buraxırıq. Gördüyünüz kimi çox gözəl, rahat bir xəmirimiz alındı. Əgər xəmir belə yumuşaq, rahatdırsa, onu yaymaq da çətinlik törətməyəcək. Xəmirimizin üstünü örtüb, yarım saat dincəlməyə buraxırıq. İndi isə şərbətimizə zəfəranımızı qataq. Hər stəkan şirəyə 2 qaşıq zəfəran suyu tökürük və onu yaxşı-yaxşı qarışdırıb tamamilə soyumaq üçün qırağa qoyuruq. Çünki bizim şərbətimiz soyuq olmalıdır, xəmirimiz isə duxovkadan çıxardanda qaynar olmalıdır. Şərbətin üstünə tökəndə soyuq halda özünə daha yaxşı çəkir və xəmir olmur. İndi isə xəmirimizi götürüb kündələrə ayırırıq. Gördüyünüz kimi burada 12 kündə var. Mən o hissəni göstərmədim ki, vaxt az getsin. Xəmirimizi götürdüm, 14 yerə böldüm. Sonra o 14 dənədən ikisini götürüb birləşdirdim və daha bir ikisini götürüb birləşdirdim. Nəticədə bir alt, bir üst böyük kündə alındı, qalanları isə xırda alındı. Üstünə və altına qoyduğumuz xəmirlər qalın olmalıdır. Çünki biri tava ilə təmas edir, yanmasın, obusu isə od ilə təmas edir, o da yanmasın, qalın olsun və nəticədə kəsdiyiniz rombların ucları yuxarı qalxmasın. Tavamızı yaxşı-yaxşı yağlayırıq. Ərinmiş yağla yox, duru yağla yox, ancaq şit yağla və ya margarinlə ərinməmiş halda yağlayırıq. Onda paxlavalarınız tavadan çox rahatlıqla çıxacaq. İndi isə bir-bir kündələrimizi yayırıq.
ve tavaya yerleştiririk. Yağlanmış tavamıza xəmirimizi yerleştiririk. Bu xəmiri daha da qalın etmək olardı, ama mənim birazcık qalın xəmirlə aram yoxdur. Ona göre mən nazik edirəm. Siz isə daha qalın edə bilərsiniz. İndi isə bu xəmiri yağlayırıq. Yağımızı əritmişdik. Mən şit yağdan istifadə edirəm. Şit yağla duru yağın qarışığı 50-50-yə o cürə də istifadə etmək olar. Onda paxlavanız daha yumuşaq və həmişə yumuşaq qalır. Bunu necə başa salım sizə? Yəni ki, şit yağ o elə bil ki, soyuyanda bərkiyir. Amma duru yağ bərkimir bildiyiniz kimi və o daha yumuşaq şəkildə qalır. Birinci qata içi az səpirik. Səbəbi odur ki, orada xəmirimiz bir qatdır. Biz paxlavanı kəsəndə o şirələr əriyəcək və töküləcək qabın dibinə. Paxlavanız yana bilər. Ona görə birinci qata və axırıncı qata içliyi az səpirik. Qalan qatlara isə daha çox səpirik. Həm qatları hündürlüyü yaxşı olur, bir-birinə yapışmır, görkəmi gözəl olur. Həm də ki, ağzımızın tamı ləzzətli olur. Gördüyünüz kimi bir-bir xəmirlərin hamısını açıb tavaya yerləşdirəcəyik. Sonra isə mən sizə açma formasını, kəsmə formasını göstərəcəm. Bu dəfə qeyri-adi kəsimdir. Bəziləriniz bəlkə bilir, baxmağa ehtiyacı yoxdur. Bəziləri isə istəyir, amma bilmir necə kəssin. Bu sizin üçündür. İndi hardasa 1-2 dəqiqədən sonra paxlavanı kəsməyə başlayacağım. Gördüyünüz kimi birinci sırada ləpəmiz az idi. Xəmirimizi yerləşdiririk. Hər xəmiri yerləşdirdikdən sonra əlimizcə bir azacıq basırıq. Bu həm yağlayanda sürüşməməyə kömək edir, həm də kəsəndə daha rahat olur. İndi ikinci layı yağlayıram və daha mən sizə yağlama və ya içinə ləpə səpməyi göstərməyəcəm. Mənə elə gəlir ki, bu artıq aydındır. Yağı çox və ya az sürtə bilərsiniz. O sizə necə deyirlər, siz necə xoşlayırsınızsa elə də olmalıdır. Çünki bunu siz yiyəcəksiniz. Gördüyünüz kimi biz axırıncı layda sərdik. İndi isə qıraqlarını içəri qatlayırıq. Bunu rahat etmək üçün bir balaca bıçağa ehtiyacımız olacaq. Bıçaq ilə uçları yavaş-yavaş səliqə ilə qıraqlardan içəri basırıq və onlar görürsünüz gedib lap axıra qədər çatırlar.
Hazırdır. Qaldı bizim paxlavamızı kəsmək. Gördüyünüz kimi mən üstdən bir balaca bunu basıram ki, kəsəndə bıçağımıza yapışmasın, bizə əziyyət verməsin. Bıçağımız enli və iti olmalıdır. Siftdən ortadan bir cızıq çəkəcəyik. Sonra tavanı döndərib, ona perpendikulyar şəkildə yenə bir cızıq çəkirik. Yəni ki, 4 yerə bölürük, hesab edin. Daha sonra yenə də 4 yerə böləcəyik. Yəni, bizim 8 dilim üst bucağımız alınacaq. Mən vaxt getməsin deyənə o hissəni kəstim. İndi isə axırıncı 3 dənəni necə kəsmək lazımdır sizə göstərəcəyəm. Gördüyünüz kimi bu cürə 3 bucaqlar alınmışdı. 5-ini mən kəstim, 3-ü qaldı. Bu nöqtədən paralel kəsirik. Həmin cızığa yenə bir paralel gözümüzlə çəkirik, bıçaqla isə kəsirik. Həmin cızığa yenə bir paralel atırıq. Gördüyünüz kimi 3 dənə kəsik alındı. İndi ölçümüzü gözümüzlə ayarlayırıq və yenə bir paralel çəkirik. Yəni paralellərin arasındakı məsafə eyni olmalıdır. Və siz heç vaxt səhv etməzsiniz. Yenə də baxırsınız. Əlinizin altındakı xəttə görə paralel bir kəsirsiniz. Ona paralel yenə birini kəsirsiniz. Daha birini kəsirsiniz. İndi bu bursu paralel bir cızıq atırıq. Sol tərəfdəkinə, siftə sol tərəfdəkinə, sonra sağ tərəfdəkinə baxıb paralellər aparırıq və paxlavalarımız alınır. Əvvəl 4 küncdə paralel edirdik. İndi isə hesab edin ki, girdə formada paralel edirik. Bu cürə kəsimi 4 günç listlərdə də, duxovkaların listində də etmək olur. Amma mənə elə gəlir girdələrdə o qırağdakı balaca hissələr daha az çıxır, nəinki 4 günçlərdə. İşimiz tamam, baxlavamızı kəsdik, gözəldir. Qaldı üstünü yumurta ilə zəfəran sürtmək. İndi onu da edərik. Yumurtamızın sarısını ağından ayırırıq. Təxminən yumurtamız haradasa bir xörək qaşığıdır, eləmi? Bir xörək qaşığı da zəfəranın suyundan bura əlavə edirik. Zəfəranla yumurtanın sarısı eynidir rəngcə. Onlar bir-birinə qarışacaq və paxlava bişəndə onun üstünün yanmamasına, həm də ətirli olmasına kömək eləyəcək. Yumurtanın sarısını yaxşı-yaxşı qarışdırırıq. Daha sonra zəfəran suyunu əlavə edirik. Haradasa bir xörək qaşığı. İndi fırçanın köməyi ilə onu paxlavamızın üstünə çəkirik.
Üsküdar'daki kündənin böyük olmasının burada da böyük bir köməyi var. Çünki biz bunu sürtəndə olaylar fırçamıza yapışır. Bizi narahat etmir. Ona görə ki, xəmir bir azacı qalındır. Gördüyümüz kimi boş yer bırakmadan her yere yumurta ve zeferan karışımı çektik. İndi üstünü qozla bəzəyirik. Qozları mən 4 yerə bölmüşəm. Bəzi adamlar onu 2 yerə bölür. Mənim paxlavalarım çox iri deyil və onun üstündə yarım qoz çox eybəcər görünərdi. Ona görə mən ancaq 1/4 bir qozdan istifadə edirəm. Onları biraz möhkəm paxlavanın içinə basmaq lazımdır. Elə bil ki, siz bütün layları bir-birinə düymələyirsiniz. Daha sonra üstündən ərinmiş yağ əlavə edirik. Siz mənim kimi etməyin. O köpüyü oradan yığışdırmaq lazımdır və ya süzmək lazımdır. Amma yağı da əridəndə çalışmayın ki, onun o köpüyü dibinə yatıb qəhvəyi rəng alsın. Yoxsa paxlavanız eybəcər alınar. Belə sarı, şəffaf bir yağ lazımdır. Bütün hər yerini yağlayırıq ki, bu aralardan elə bil ki, hər layın içinə geçsin. Əgər ortalığı yığılıbsa, siz görürsünüz məndəki kimi onu qaldırıb yağı elə bil ki, yönəldirsiniz o cızıqlarla. Bəzən bıçaqla götürüb o cızıqları bir daha kəsmək olar. Amma onda bir azıcık elə bil ki, nizamı pozursunuz. Belə eləyəndə daha yaxşı olur. Demək olar ki, paxlavamız hazırdır. Onu sobaya göndərmək olar və 180 dərəcədə 35 dəqiqə maksimumdur. Yenə də baxırsınız, üzü qızarana qədər bişirirsiniz. Gördüyünüz kimi mənim xəmirim, üst xəmirim də o qədər qalın deyil və ona görə də bir balaca elə bil ki, ucları yelkən kimi yuxarı qalxıb. Baklavamız hazırdı. Rengi çok güzeldi. Zeferanı da üstünde var. Gördüğünüz gibi içeride o iri saxladığımız deneler de görünür. Pişirin. Hoşunuza geldiyse dostlarınızla, yoldaşlarınızla bölüşün. Xəmiri inanıram ki, hoşunuza gelecek. Hazırlaması da çok asandı. Karşıdan gelen bayramınız mübarek olsun. Size çoklu çoklu müvaffakiyetler arzuluyorum. Can sağlığı arzuluyorum. Azizlerinizden bu bayramı hoş geçirmeyi arzuluyorum. Hoşunuz geldiyse yine de gelin. Gelen defa biz kakoslu baklava pişireceğiz. Daha sonra ise şeker bora pişireceğiz. Hele ki sağ olun, sağlıkla kalın.